Şəkidə qeyri-adi təbiət hadisəsi baş verib. Qagarin məhəlləsində yaşayan Hicran Abdullayevanın həyətində tut ağacı bar gətirib. İlin yay fəslində məhsul verən tut ağacı ikinci dəfə oktyabr ayında öz məhsuldarlığı ilə diqqət cəlb edib. 4 ağaçdı tut. Bir dənə bu gətirdi, o birə gətirməyirdi. Özü də özü məhdiyimdə ağaçlardı hamısı. Əvvəl bir dəfə bar götürmüşsünüz. Bir dəfə bar götürmüşəm, mürəbbəsin kompotunu pişirmişəm. Amma bu ikinci dəfə özüm məhdəl qaldım, gördüm doludur üstü tutundan. Dedim görüm qızarıcı, yoxsa tökülücü gördüm qanına. Həm qızarıdı, həm də qaralıdı. Deyənlər də var, öz-öz görürsünüz, göz qabağındadır. Azadlıq küçəsində yaşayan sakinlər payız fəslində ilk dəfə tut ağacında meyvə gördüklərini deyirlər. Birinci dəfə qara tutdan doşab bişirən Abdullayeva bu dəfə də bu ağacın meyvəsindən mürəbbə bişirəcəyini deyib. Qeyd edək ki, havaların soyuq keçməsinə baxmayaraq tutun rəngi və dadı dəyişməyib. Kəmran İsmayılov, Səlim Şirinov, Mətanət Babayeva, Kanal S xəbər.